Açılışma altında. Bu arada Kamal az önce bu tehlikeli alanlarla ve başta kafaya doğru Ruslan Mersilli zerbeyindeydi ama top kapıdan bir kadar ağır geçirdi. İşte buna bakmayarak Kamal'ımızın hücumu devam edeceğiz. Meydan açısına doğru daha bir ötürme. Gansın açıkçıda Serpil Overland'a Orhan Aliyev'in baş serbesti değil alınmalı. Orhan Aliyev ekranlarınızda görürsünüz. Kaspiyan Cup turnirinde 17 yaşlardan bayrak milli Kamal'ımızın bütün oyunları. İdman Azerbaycan kanalesi alıyor ablada ve hesap açılır. 15. dakikada hesap açılır. Kamal'ımızın 8 numaralı oyuncusu Kenan Manapov baş serbestiyle topu kapıdan geçirir. Kırgızistan Kamalas'ın kapısı Ramazan Adiganov bu epizodda topu geri kaytara bilmir ve oyunda vurulan ilk golün müəllifi Kenan Manapov olur. Görüşün 16. dəqiqəsində 8 nömrəli futbolçumuz cəlmeyin açısına doğru ötürmə və başlar rəqibi çox gözəl qabaqlayaraq topu qapıdan keçirir Kenan Manapov. Bu arada Kamalımızın hücumu devam edir. Nihayet götürmə verməyə lazımdır. Topu özündə hətdən artıq çox saxlamışdı. Qapıya doğru zərbə vurmalar da iki futbolçumuz bir-birinə mane oldu və hesab 2-0 olur. Hesab 2-0 olur Kamalımızın heyətində 18 nömrəli futbolçu David Qarayev. Meydana az öncə daxil olan futbolçu fərqlənir və David Qarayev 51-ci dəqiqədə hesabı 2-0 edir. Qarayev ikinci topu Qırğızistan komandasının qapısından keçirir. Top meydandan çıxmıyor. Hakim bildirir qapıya doğru zərbə və hesabı 3-0 olur. Topu meydandan çıxmasına imkan vermədi Orxan Əliyev. Çox gözəl ötürmə verdi komanda yoldaşına və Ruslan Nəsirli 3-cü topu Qırğızistan komandasının qapısından keçirir. 55-ci dəqiqədə hesab 3-0 olur. 55-ci dəqiqədə hesab artıq 3-0-dır. Bir daha bizim təkrarını izləyirik. Topu meydandan çıxmasına imkan vermədi Orxan Əliyev. Onun gözəl ötürməsi və Ruslan Nəsirli hesabı 3-0 edir.